Respublikamızın hər yerində olduğu kimi Gəncədə də Xocalı soyqırımı qurbanlarının xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Saat 17-də şəhər ərazisindəki avtomobil yollarında nəqliyyatın və piyadaların hərəkəti dayandırılıb. Sadəcə bugün deyil, təqvimin istənilən günündə, istənilən saatında Xocalı adı gələndə hər birimiz elə sükuta qərq oluruq. Və bir daha bu dəhşətli gecədə, bu tarixə sığmaz, insanlığa sığmaz cinayət aktının törədildiyi gecədə dünyasını dəyişənlərin, Xocalı qurbanlarının ruhunu böyük ehtiramla yad edir. Onların hər birinə Allahdan rəhmət diləyirik.